Deməli, həmin saxta Covid pasportlarının yığılan pulun bir hissəsi Ramin Bayramlıya gedir. Ölkədə Covid pasportu pulla satılır. İnsanlar bu peyvəndlərə inanmır. Bu barədə Ədalət Partiyasının sədr müavini, tanınmış pedagog Mütəllim Rəhimli Kanal 13-ə müsahibəsi zamanı danışıb. Mütəllim Rəhimli iddia edib ki, vaksinasiya prosesində bir məcburiyyət olduğu üçün əvvəllər insanlar bu pasportu 50 manata alırdılarsa, bugün artıq 300 manata alırlar. Ölkədə Covid pasportu pulundan satılır. İnsanlar peyvənd vurdurmaq istəmirlər, amma bununla yanaşı bir məcburiyyət var. İnsanlar qeyri-rəsmi şəkildə təhdid olunurlar. Əgər Covid pasportu almasalar, peyvənd vurdurmasalar, işə buraxılmayacaqlar. Və belə bir məqamda da bu insanlar əvvəl əgər Covid pasportu 50 manat alırdılarsa, bugün 300 manat alırlar. Və bunu verib məcbur bunu almalıdırlar. Və çünki həmin peyvəndin effektivliyinə inanmırlar. Bu, sadə bir tibb bacısının, sadə bir həkimin gördüyü qeyri-qanunlu bir işdir. Amma bunun başında təbii ki, təbib durur. Məsələ bundan ibarət, əgər təbibin bir həkimi bir pasiyentindən 50 manat rüşvət alırsa, bunun bir günahkarı həmin həkimdirsə, ən böyük günahkarı isə təbibin rəhbərliyində oturan şəxslərdir. Deməli, onlar mexanizmi düzgün quramış bilməyiblər. İkinci bir tərəfdən, məsələ bundan ibarət ki, çox gözəl olardı ki, Ramin Bayramlı özü həmin peyvəndə çıxsın, jurnalistlərin gözü qarşısında, jurnalistlərin seçdiyi plakonu təqdim etməklə, həmin plakondan şpritsə çəkməklə özünə iğnə vurdursun, həmin peyvəndə vurdursun və jurnalistlərin gözü qarşısında olsun və bu televiziyada canlı yayımda insanlara göstərilsin və görünsün ki, həmin şəxs peyvənd oldu. Amma bugün jurnalistlər sosial şəbəkələrdə Ramin Bayramlı haqqında yazırlar ki, bu yeni villan xeyirli olmasın. Yaxşı, bu adam bu villanı nəyin hesabına tikir? Onda mən də iddia edirəm ki, deməli, həmin saxta Covid pasportlarının yığılan pulun bir hissəsi Ramin Bayramlıya gedir. Və bundan əvvəl də mediada belə bir fikir irəli sürülmüşdü ki, PCR testləri verilən laboratoriya, ilk laboratoriyadan biri Ramin Bayramlının nəzarəti altında və onun özünün rəhbərliyi ilədir laboratoriyadan biri idi. Deməli, bu insanın bütün qazancı COVID üzərindən gəlir. İnsanların faciəsi xəstəliyi üzərindən gəlir.